Masazır kənd 3 nömrəli tam orta məktəbdə xarici dil fən aylığı çərçivəsində tanınmış rus şairi Sergey Yesininin yaradıcılıq gecəsi keçirildi. Tədbirdə məktəb rəhbərliyi ilə yanaşı pedaqoji kollektiv və şagirdlər iştirak etdilər. Əvvəlcə şairin həyat və yaradıcılığından bəhs edən video çarx nümayiş etdirildi. Tədbirdə şagirdlər rus dilində sərbəst danışaraq şairin Azərbaycan səfərindən ətraflı bəhs etdilər. 20-ci əsrin əvvəllərində yazıb yaratmış adı həmin dövrün ən böyük şairləri Blok, Maykovski, Muryesovla bir sırada çəkilən Yesenin ən lirik rus şairlərindən hesab olunur. O, 1924-1925-ci illərdə bir müddət Bakıda olub. Yaradıcılığının ən məhsuldar dövrünü demək olar ki, Bakıda keçirib. Yesininin sağlığında təkrar nəşrlər də nəzərə alınmaqla 30-a yaxın kitabı nəşr olunub. Yesininin şeirləri dünyanın 50-dən çox dilinə, o cümlədən Azərbaycan dilinə də tərcümə edilib. Tərcüməçi kimi Azərbaycanda ilk dəfə Yesininin yaradıcılığına Süleyman Rüstəm müraciət edib. Daha sonra şagirdlər bir-birindən maraqlı rəqslər ifa edib, şeirlər söyləyib, səhnəciklər göstərdilər. Tədbirdə məktəbin direktoru Lalə Quliyeva, direktor müavini və məktəbin rus dili müəllimi Fəxrənnisə Əhmədova, eləcə də müəllim Xatirə Nərmanova çıxış edərək qonaqlara tədbirin mahiyyəti barədə məlumat verdilər. Bildirildi ki, fevral ayı məktəbin fəaliyyət planına xarici dil fən aylığı kimi daxil olub. Bu məqsədlə siniflərdə ingilis, rus və s. dillər üzrə müəllimlərin açıq dərsləri keçirilir. Tədbirin sonunda əməyi olan müəllim və şagirdlərə təşəkkürlər bildirildi. Gülü Əli Quliyeva, Nizam Rəstov, Kamil Quliyev, Dünya TV.